sory zəng kədə video kəsildi. Deməli bu 12-də qalmışdı, düzdür? 12-ci səsdə sizə kömək edən şey early in his life-da, yəni həyatının erkən dövründə qərar vermişdi. Ə, və burada da ə, ikinci tərəfdə baxın, deməli nəyəsə elə bir şey yazmalıdır ki, birinci cümləyə o həyatının erkən dövrünə qərar vermiş olsun. Məsələn, B variantını yaza bilmər, çünki xüsusi sualdırsa, I agree deyə cavab verməz. Deməli, sonra ə, A variantı ə, mən düşünürəm ki, ə, o deməli biznesə almağa məktəbdə kən qarar verib. Bu ola bilər niyə? Çünki məktəbdəyikən, yəni həyatın erkən dövründə qərar verir. Bu da təsdiqləyir ki, hə, düzdür, həyatın erkən dövründə bu ola bilər. Bu qalsın. C variantı məncə pul ə, önəmli faktordur. Ümumiyyətlə pulun karyera barəsindən qərar verməyəcək önəmli faktor olduğundan söhbət gedir. Konkret bir nəfərin he, yəni onun karyera planlamasından söhbət gedir. Bu deyil. D variantı insanlar ə, deməli Sam Jobs can only be done by insanlardır belə düşünməyə meyllidiki bir bəzi işləri e, yalnız kişilər tərəfindən və ya yalnız qadınlar tərəfindən edilə bilər. Yəni burada da ümmi insanlar üçüncəsi yox, o konkret bizə hi lazımdır. E variantında da yenə yəni, boss parents deyirsə bu da ola bilməz çünki yenə yəni biz hi-dən danışırıq. Ona görə A variantı düzgünü idi. Həm Mr. Moran e, əvəzərcəsi hi var, həm də while he was at school-un əvəzərcəsi in his life var, early in his life. Jabba Ə onun içdə deməli deyir, mən düşünmürəm ki, Edward Jones özü ilə tətilə çək dəftərlə aparacaq və deməli, nə olacaq cavab? Ki, bir dəfə düzgün cavabı deyətə yandıram sizə tərcüməni. Cavab C variantı olacaq. Deyir, xeyr, o faydasız olar onun aparması, çünki deyir, o yalnız onu, yəni o çək dəftərlərini öz ölkəsində istifadə edə bilər. Xaricdə yox, yəni xaricdə keçərli deyil. Və deyir ki, ə ammadiro səyahətçinin deməli çeklərini götürə bilərdi. Onlar təhlükəsizdirlər və pulu xarici daşımaq üçün təhlükəsiz yol olur. Yəni çək öz çək dəftərləri özü ilə aparmayacağını düşünür, çünki şeyd faydasızdır. Öz ancaq öz vətəndaşlar xaricdə yox. Onlarda baxıraq. Deməli, düşünmürəm ki, Raf və Ceyin Florida-da Disney Land-a getməyi seçəcək. Cav devə bir dəqiqə hansı idi indi baxmışdım. D variantı olacaq. Deyir tam razıyəm səndən. Disney Land balaca uşaqlar üçün əla yerdir, amma arxeologiya, tarixlə maraqlanan böyüklər üçün yəni yaxşı seçim deyil. O da deyir ki, ha, hə, gəl baxaq. Mən düşünürəm ki, Misir mümkün variantlar çərçivəsində olacaq, mümkün seçimlərdən biri olacaq. A lot of çünki də orada çoxlu arxeoloji görməli yerlər var onların orada görməsi üçün. Yəni cavab olacaq D variantı. Çünki o əslində səmin cavabından dəfnən cavabını seçməyə olardı ki, bu arxeoloji yerlər olduğuna görə Misrə gedəcəklərini düşünür. Deməli, Disney-də arxeologiya yox, arxeoloji şey yoxdursa, ora getməyəcəklərinə razılaşır. Yəni cavab D. Deməli, 15-də sənin proqramın varmı? Bəli, burdadır. Deməli, bu proqrama görə sən birinci danışmalasan, professorun təqdimatından dərhal sonra sən danışacaqsan, yəni birinci. bu nədir deməli only an hour, yalnız 1 saat, there won't be much time for questions. bir dəqiqə. Ə, aha, ə, deməli E birinci tərəf o heç only enough olan seçə bilməz, amma baxın ikinci tərəfdə organizerin cavabında nə deyir? Ə, deyir, əgər baxsan görəcəksən ki, bizim kofe üçün fasiləmiz olacaq, sonra then the rest of the morning, sonra səhərin qalan hissəsi suallar üçün olacaq. Yəni qalan hissədə suallar ayrılacaq. Ona görə E variantı idi ki, deyir, bəs suallar üçün çox vaxt olmayacaq. Bu da deyir ki, yoxdur. Baxsan ora görəcəksən ki, fasilə ayrılacaq kofe üçün, sonra isə qalan hissə səhərinə qədər vaxt qalacaqsa bu suallar vermək üçün olacaq yəni cavabiyə. 16-da deməli nə olub deyir? Bu da deyir ki, mənim jaketim, deməli mən jaketimi cırmışam. Bax, dil jaketimi cırmışam. Bu da deyir ki, ən azından sən tək hissəsən də, yəni deməli you are in one piece. Sən bir, bir siz bu nə mənanədədir? ə e, türklər deyirə ən azından sən tək parça qalıbsan, yəni sənə nə isə olmayıb. Məsələn isə qəza başa gəlir, raketə çəkiləb. Bu da yəni ona yumorla cavab verir ki, ən azından sən tək parçasan da, yəni raketin cırılsa belə. Bu da deyir ki, nə ayibdir də. Amma deməyim, bu mənim sevimli jakətim idi. Cavab isə deməli o yətdə deyir mən yox sən niyə belə acıqlığı hiss eləyir tüklər deyirə huysuz. Huysuzsan deyə bu da deyir ki mən yorğunam və acam, yeməyəcəm ki deyir. At belə yeyə bilərəm. Deməli indi bu nə deyəcək ki qarşıdan deyir ki ay indi realı mən bunu nəzərdə tutmamışdım. Deməli nə deyəcək indi? bu deməli at yeyə bilər. Atı belə yeyə biləcək qədər ə, acan və yorğunamdı idi. Məsələn, me to shall we find a restaurant? Məndə həmçinin restoran tapa bilərikmi? Bu düzgün gəlməyəcək. Çünki I didn't really mean it. Ə, yəni, bu tərcüməyə bax. Yəni, bu deyir ki əylən, niyə belə şeydə acıqlısan, hirsidəsən. What a terrible thing to say. Yəni deyir bunda manager dəhşətli bir şeydir. Bu da deyir ki mən bunu nəzərdə tutmamışdım da, yəni acam deyəndə. It's just an expression. Bu sadəcə bir ifadədir. Yəni belə deyək, sözün həqiqi mənasına at yeyəcək deyə deməyib bunu. Sadəcə at belə böyüklükdə bir şey yeyə biləcək qədər acan ac olduğunu göstərmək üçün deyib. Cheer up, please. İndi a variantı olar ki bu dedi bu da artıq nə dediyini açıqladır ki, yəni bunu nəzərdə tutmamışdı. Hə B variantı restoran tapaq mı deyə olsa, bu cavabın uyğun gəlməyəcək. Let's stop bu gəlgəyə 6 üçün dayanaq. Yenə it's just an expression buna düz gəlməyəcək. What an amazing view. Yenə yəni, Yey, why don't we slow down? Yeah, Yavaşlandıq. Bəli, ən doğru cavab A variantıdır. Dərincə dəhşətli bir şeydir də bunu deyə bilmək. Amma bu da deyir ki, xeyr, bu sadəcə bir ifadədir. Yəni məsələ orada I could eat a horseun expression olduğunu, yəni sadəcə adi bir ifadə olduğunu nəzərə çatdırmaq idi cavabın. Deməli 18. Salam. A, deməli şəkilin -yəni, şəkə -yəni, şək -yəni, avtoqraf da dorsa ala bilərikmi? Bu da deyir ki, əlbəttə biz fotoqrafçının hazır olmasını gözləyirik. Aha. İndi bu nə deyir ki, great most of the time that's ela, əksər vaxt bu belə olur deyə cavab verib. Ə, deməli, how did you manage to be ə, necə diye sual versəydi, yəni xüsusi sual cümləsi ə, olsaydı necə belə yüksəkliklərdə olmağı əm bacardın da. Yəni bunun cavabı əla olmazdı. Necəliyini soruşur çünki B variantı aktris olmağa qərar vermisənmi? Yenə hə, yox deyəndə əgla deməzdi. When do you think you will səncə nə vaxta pensiyə, təqaüdə çıxacaqsan? Yenə əgla deyə cavab verməz. D variantı nə qədə müddətdir? Cavabı yoxdur. Əla onun cavabıdır. E variantı model olmaq necə bir histir? Necə bir şeydir? Budu deyir ki, əladır. Yəni əksər vaxt, yəni model olduğuna görə vaxtı əla keçir. Ən cavabı e variantı. Ə deməli 19 da deyir məncə hə, gələcəkdə həyat çox əyləncəli olacaq ki, biz deməli ə, robotlarla bir yerdə yaşayacağıq. Ki robotlarla da, yəni bizim üçün bizim əvəzimizə bütün işləri görə bilən robotlarla bir yerdə yaşayacağıq. Ədəbən saraylarda yaşayacağıq, yer yoxdur ya. O da deyir əminəm ki, you will be doing that in California da bunu etmədiy olacaqsan, amma deyir dünyanın bəzi hissələrində hər şey belə asan olmayacaq ə deməli biz dünyanın əsas ə, belə deyək də dünya mənbələ, dünyada olan ehtiyatların mənbələrinin əksəriyyətinə istifadə etmi etmiş olacağıq və ə, çox insanlar deməli kasıblıq çətin yaşayacaq çünki artıq olan bütün ehtiyatlar ə, istifadə edilib bitmiş olacaq. Dirs səni belə deməyə nə vadar edir və istənin halda bizim abuşda indi də, yəni deyir, ə, hər halda indi də var da bu kasıb insanlar çoxdur yəni. Ə, deməli baxaq indi cavab uyğun variant yəni, hansı olacaq? Ə məsələ kasıb insanların sayının indi də kasıb insanların olduğundan və gəncətdə kasıbların olduğundan gedirsə, deməli kasıblar barədə bir şeydir. Məsələn, daha yığın olar. Baxaq, burada kasıblardan məsələn B də danışır. Deyir, bu düzdür. Yəni düzdür, kənddə abuşda kasıblar var və kəsib əhalinin sayı, zəngin öykələrdə kəsib əhalinin sayı artmaqdadır. Yəni B düzgün cavab idi. 20 dəyərdi. Deməli, salam varsa, sən ne endirsən? Mm, bu da deyir ki, mm, nə deyir baxaq. Səncə mən nə deyəcəm? The best time to go sailing is autumn. Yəni üzmək üçün ən yaxşı vaxt, deməli, gün ortadır. Məsələn belə demiş olsa, you must be jogging. It's freezing. Təzəgincən zarafat edirsən, dondurucudur, yəni çox soyuqdur. Deməli, the water looks perfect. Dir, yəni -yə, bunu körləmədə, belə hər şeyimiz qoyan olma, su əla görünür. Yəni burada sudan danışır, water-dən. Ə və suyun dondurucu soyuq olduğunun, məsələn, A variantı ə, I'll swim. Why don't you join me? Bu ola bilərdi burada. Bir də ə, məsələn, I have a shower-dı. Duş qəbul etməkdə su görünməzdə. Yəni duş qablayını suya açandan sonra görünür. Deməli su olan bir yerdə danışır. Üzmək idi ya A variantı, ya E variantı idi. Sailing qəmi ilə, qayıqla üzmək idi. Və burada da deyir ki, gün ortadır. Günorta üzmək ən yaxşı vaxtdan danışırsa, lap qəminin üzməkdə də su dondurucudur deməzdə. Çünki İndi bu dəqiqə demir, hələ günorta. Gələcəkdə Nəcirbəyə gəl, bir neçə saatdan sonra istinəcək. Yəni ana görə burada həm də insanın üzməsindən söhbət getdiyi üçün Ayl sizəm deyir, mən ə, çiməcəm. Mənə qoşulacaqsanmı? Çünki yəqin zarafat edirsən, çox soyuqdur. A variant ə deməli 21-də sən ə, bizim təyyarə rezervasiyamızı etmisən mərtəb. Xeyr, mən deyir, "Oh, I'm leaving it up to you." Ə, mən onu sənə buraxıram, yəni sən öhdənə baxıram ki, sən et bu rezervasiyanı. Cavab y variantı deyir ki, "Ay əzizim, mən eləyə bilmərəm, bacarmıram. Mən çox məşğulam və ə, deməli plan təyyarə rezervasiyası etməyi əvəzinə edəcəyim çox iş görməli olduğum çox iş var." Ə, bu da deyir ki, "On da yaxşı. Ə, mən deyir, ə, hava yollarına, hava şirkətinə arayıram və deməli bu məsələ ilə 96 faizisində məşğul olaraq tonvari narahat olma. Cavab y. 22-də deyir, məngərə yolara deyim ki, onların daha çox dekora ehtiyacı var. Cavab burda olacaq B variantı. Deyir, onlar heç vaxt başqasından qulağı heç kimin qulağı asmırlar. Nəfəsini hərfi tərcümə nə isə nəfəsini qənaət elə, yəni biz yeri nəfəsinə boş yere xərcləmə deməli nəfəsini boşaya sərf etməkdir. Bu da deyir ki, ən azından çalışacağam. Bəlkə də mən onları inandıra bildim, deyir ki, amma a, çox da ümidli olma, müdvar olmaq, yəni nəsə dəyişə biləcəksən. Cavab belədir ə 23-də deməli deyir mən ümid edirəm ki, bir gün məşhur deməli rəssam olacam. Bu da deyir ki, aha, hə, sən ə, əmin ol ki, yəni düz yoldasan. Deyirsən, həmişə məni belə dəstəkləməsən, cəsarətli, cəsarət verən sözlərin üçün təşəkkür edirəm. Am buyur, mən deyir, sadəcə səndə gördüyüm şeyi deyirəm. Yəni səndə bu istedadı görürəm. Bunlar deyir, kompliment deyil, həqiqətdir. Cavab bay A, deməli 24 də salam mən ə, dostumun uşağı üçün oyuncaq axtarıram. Gün ordans xeyr. Nə cür oyuncaq axtarırsınız? A, deməli, üh, D variantıdır cavab. Dir mən ə, yeni brend olan bir şey, yəni yeni çıxan bir şey istəyirəm A, və həm həm orijinal olsun, həm yeni bir şey olsun. Çünki deyir onun sənin təsəvvür edə biləcəyin hər şey var. Yəni elə bir şey olsun ki, yeni çıxsın, həm də orijinal olsun. Bəs deyir ki, ha bizim işimiz biraz çətindir onda amadir məndə bir yapon robotu var ki, heç bir uşağın evdə ondan yoxdur. Yəni bunun evində hər şey var, amma deyir yəqin ki ondan yoxdur, çünki heç bir uşaqda bunu yoxdur. Cavab D. De. 25-də deməli sən prinses dairəsi haqqındakı film barədə nə düşünürsən? E variantıdır. Ə, der, mən deməli Ə, çox da məyüs olmadım. Müdirəsin deyəndə mən ona baxdığıma görə məyüs olmadım və ona baxdığıma görə şadam. What did you like about it? Tirnəyi bəyəndin. Yəni bu cümlədə idi cavab ki, nəyi bəyəndin deyə soruşubsa, deməli o nə düşündüyü, şey müsbət bir şey idi düşündü. Məsələn, A variantında ə, film, ə, yəni filmin sonu bəlli idi də, öncədən ə, proqnoz verə biləcək şəkildə idi. Olsaydı, deməli nəyi bəyənib? əvəcində nəçəsi bilinən şey bəyan edilməzdi. B variantında ə, mənim dostum və mən ə, kinoya bu gün baxmışıq falan yerdə ə yenə də bəyəndiyini deməyibsə nəyi bəyəndin deyə sual verməzdil. Məncə deməli ona baxdığıma deyir çox təəssüf edirəm, ən çox uşaqlar üçün öldü də. Yenə bəyənməyib deməli D variantında odir commented. Məndir hələ baxmamışam. Baxmayıbsa yenə nəyi bəyəndin sual verirəm. Cavab yey variantındadır. Deyir, yəni heç də pis deyim ona baxdığıma görə. Şaadam ki, mən bu filmə baxa bilmişəm, baxmışam. Cavab